Azersel Telekom OMC şirkətinin prezidenti Ali Ağan sentyabrın 19-30-da Londonda keçirilmiş inkişafda olan ölkələrin üzrə sammit konfransında iştirak edib. Dünya iqtisadi nəşrləri sırasında ən məşhur dərgilərdən olan The Economistin təşkilatçılığı ilə baş tutan toplantıda 20-dən artıq ölkənin təmsilçiləri bir araya gəldi. Tədbir zamanı şirkətin prezidenti Ali Ağan Şərqi Avropa: Yeni imkanlar necə və harda tapılmalıdır mövzusunda məruzə etdi. O, Azərbaycanın gənc müstəqil ölkə olmasıda baxmayaraq, iqtisadiyyatının sürətlə inkişaf etdiyini vurğuladı. O, həmçinin Dünya Bankının 2008-ci il üçün hesabatına uyğun olaraq Azərbaycandan başda düşən gəlir üzrə ən sürətli artım müşahidə edilən ölkə olduğunu bildirdi. Ali Ağan qeyd etdi ki, Azərbaycanda dövlət tərəfindən informasiya texnologiyaları sahəsinə xüsusi diqqət yetirilir. AZS-in kontur sistemindən manat sisteminə keçidi abonentlərə öz mobil rabitə xərclərini daha yaxşı planlaşdırmaq imkanını yaratdığını, alıcılara ən yaxşı variantı seçmək məqsədi ilə onlayn rejimində işləyən tarif kalkulyatorunun onlayn müştəri xidmətinin yaradıldığını qeyd etdi.